İkinci halə tərəf düşdürdüm. Uşaqlar, bu hekayədə nə hansı nəticəyə gəlir? Burada nə eks olurmuşdur? Kim deyə? Sənin deyə görüm nə işə olurmuşdur hekayə. Mənim bu hekayədə bir yaxşı dərəcə evdənəcək, həyatda yaxşı baxan dərəcə birinci dərəcə, ikinci də qarda dərəcə isə çox e, belə həyatdan küskün olacaq dərəcədir. Həyatdan küskün dərəcə. Yəni dəyərli şey şətkəsin olduğu kimi Burda da yenə iki obraz özəlsini tapır. Yəni Qar dənəciyi deyəndə onlar ilə hər hansı insan obrazlarının əks Həsibir. etdirən bir obraz olmuşdur. Qar dənəciyi, bu ikinci tapşırığı sözlərin mənasını izah edib yazmaq lazımdır. Uşaqlar, sizə bir neçə söz verilir. Bu sözlərin mətnə köməyinə siz izahını tapmalısınız. Hər sözün mənasını hansısa qədər bilirsiz. Gə görək necə. sə yap öz gecə. Ya? 1, 1. Yenə. Sonra dərli sözünün mənasını alıb, deyirəm sənə Dərli sözün mənası qapqalar gezib pul yığan adamdır.

sözü kaldı. Röge gülüm. Kutbin sözünü ben alsam ancak özünü düşünen peki öğretmenim Sərhiş qrupunun bir biri birinci təcrübəsi, fətlə boşluqlara müvafiq cümlələri yazdıq. Bədəçi nə qədər tələsikdir? Onlar sür təcərrübənin səsinə qulaq asdılar. Nəhayət, sərhişlərdən biri tilimləndi. Birinci sərci bizim həyatımızdakı bu katalara oxşar. Tam irəli gedir. İkinci sərci Mən də həyatımızı bağçaya bənzədirəm. Həm dəyədilim, nə isə gözləyirik, bir seçiş. Biz də sancaq qatarın maşınisləridik, onu irəli aparan bizik, üçüncü seçiş. Bu şizin ya mənim istəyimdən aslı deyil. Dəbil yolu hara aparsa, qatar da ora gedəcək. Birinci seçişimiz bu qatarla uzaqlara gedəcək. Hər şey aldığımız biletin qiymətindən asılıdır. Birinci seçiş, hərəkət tönəcə. Çişə. Yox canım, <coughs> biz sadəcə sənişəyərik. Nə vaxt desələr düş, düşəcəyik. Bir anlıq qətərdə heç sənişin qətərdən düşdü. Hərəsi öz özünlə getdi. <coughs> Yaxşı keçmişəm. Uşaqlar, uşaqlar biz buna nə etmiş olmuşuq? Kimə ayağına ekstra olur? Kim deyir? Görürəm sizə. Normal üç tapşırıqda hər üç insan söz əksini tapmışdır. Bir insanda Bəlməli. Üçün hər üç hekayə də eyni mövzudur. Yəni müəyyən xarakterdə olan insan obrazları öz əksini tapır. Sərhiş qrupunun ikinci tapşırığında kötkəkmə edir, arxamla müqtasət gəsmir. Sərhiş qrupunun ikinci tapşırığı birinci və ikinci sərhişlərin xarakterini müəyyən edən sövləri seçir. Birinci sənçə xarakterinə görə, mən üçüncü sənçə üstün. İkinci sənçü həyat deymək, üçüncü bədmenlikdir. Birinci sənçə xarakterinə görə, mən üçüncü həyat təşkil edirəm. İkinci sənçü həyat deymərsə, üçüncü həyatla quşğundur. Bu üstündür, aktiv deyil, o hansı nədir o? Mənim üçüncü, ikinci sənçü kimi səhriş. Deməli bu da oldu sərqinlərin xarakteri. Birincisi əsaslıdır. Ondan sonra dərsimizə davam edirik. Qarran qorxu. Tədqiqatın aparılması Cəmi 5 qrupdur. Tədqiqatın aparılması. 5. Birincidir bacarırsınız. 5. Əməkdaşlıq. Bir qədər orada zəiflik var idi. Pis yerə təqdimat. 5. Nəticə 19. Qaldı qarda nəticə qrupu? Tədqiqatın aparılması. 5. Birincidir bacarar. 5. Əməkdaşlıq. Hazırsınız? 300-cü də normaldır qrupdur təqmat 5 nəticə 1. Yaş. Uşaqlar, mövzumuz sənədimiz bu qədər. İndi isə keçəcək sində atalar. Yer mövzumuzda keçmişəm əvvəl biz sonuncu keçdiyimiz qəs feylləsidir və feil bölməsində müəyyən gələr. Biliklər əldə etmisiz. Gəlmir gedəcəyəm sualə aparıb feylə. Sonra yer mövzumuza keçəcəyik. Feil nəyə deyilir və hansı suallara cavab verir? Dey görüm. Bir əşyanın hərəkətini bildirir və nə etdi, nə edir, nə edəcək suallarına cavab verir. Fəilin neçə zamanı var? Kim deyir? Mən deyirəm, beynim düş zamanlar, keçmiş zaman, indiki zaman, gələcək zaman. Yaxşı uşaqlar, fəildə bir bir xüsusiyyət var ki, o obyektin ixtisarlarında əsasən heç birində yoxdur. Buna fəilin şəkilləri. Fəilin neçə şəkli və fəllər hansıdır? Kim sayar? De görüm ki, 페yin altı şəkli var. Əmr şəkli, xəbər şəkli, arzu şəkli, lazım şəkli, şərt şəkli, vacib şəkli. Vacib şəkli. Yaş, bax bu şəkillərin əksəriyyətinin xüsusi qrammatik şəkilçisi var. Amma bəzilərində xüsusi qrammatik şəkilçisi yoxdur. Hansıdır onlar? De görümüram. Hayır, 페 fiil şəkli, 페yin əmr şəkli və xəbər şəklinin xüsusi qrammatik şəkilçisi yoxdur. Yoxdur. Bəs onun qrammatiksızın qrammatik şəkilçisi yoxdursa? Xoşdur, xəbər şəkli hansı vasitə ilə formalaşır? Felin təbə şərtli şəkli şəxs və zaman şəkilçiləri ilə düzəlir. Düzəlir. Yaxşı, bəs felin hansı şəklidir ki, o inkarda olanda mami şəkilçi vasitəsilə düzəlir? Görürsünüz? Felin lazım şəklinin işarə mami ilə deyil, hissəcə ilə düzəlir. Deyil, hissəcə. Bəs hansı şəklidir ki, həm mami şəkil sifətisi ilə, həm də deyil hissəciyi vasitəsilə düzəlir? nə bildirir? Hərəkətin zamanını bildirir və hərəkətin yerini bildirir. Və sizə necə, nəcür, nə, nə tərzdə, haçan, nə zaman, harada, haraya və s. kimi suallarına birinə cavab verir. Zərf hərəkətlə bağlı olduğu üçün o həmişə feili izah edir və feildə əvəz işlədir. Yəni feildən əvvəl deyəndə cümlənin tərkibinə nəzər salsaq sintaktik cəhtdən zərf ifadəsinə çıxış edir ikən zərf ya feilin yanında Zərflərin cümlədəki yer yəni, onun gəldiyi demək olmaz ki, sabitdir, ancaq felin yanında, yox, təbəni yanında yox. Cümlənin əvəlində də keçə bilər. İndi cümləyə, cümlədə, cümlədə baxaq. Mübariz döyüşlərdə qəhrəmancasına şərh verilib. Burda qəhrəmancasına zərfdir və hərəkətin tərzini bildirir. Əsgərlərimiz irəliyə can aldı. Burda isə irəliyə yenə yəni zərfdir, hərəkətin yerini Məni yavaşca qapıdan içəri daxil oldu. Burada yavaşca tərcəh hərəkətlərdir. Tərcəh. Sonra sənə də bir gün axşam maraqlı kitab oxudum. Burada zəng axşamdır zamanı bildirir. Zamanı bildirir. Sonra bir gün ziyətsən. Gülək bəz bəz əsəkdə, bura da bəz bura da bəz tərcəh hərəkətlərdir nam daş. Burada zərf azdır, hərəkətimizi yalnız miqdar bildirir. Sonra mənə görsən nə? O hərəkətdir. Burada hərəkət zərf, hərəkətin yerini bildirir. bildirir. Sonra zamanda son görüm. Hava birdən-birə qaraldı. Burada zərf birdən-birə hərəkətin tərzini bildirir. Aha, elmasan deyirəm. Qətən sürətlə gedir. Burada sürətli zərfdir, hərəkətin tərzini bildirir. Hərəkətin tərzini bildirir. Sizdən sual edə görüm. Bizim dəvələr həmişə gözləndir. Burada zərf həmişə hərəkət və hərəkətin təzini bildirir. Əzmin? zaman zaman zamanla bilir zamanla. Gəncuşaq. Mən niyə də anlayışınız o gözəldir? İndi dərsimizdə olan 6 nömrəli tapşırığa nəzər salırsınız? Burda bir neçə zərf verilibdir və onların müvafiq olaraq feilləri. Biz indi hər bir zərflə uyğun gələn feillər birləşdirərək söz birləşməsi yaratmalıyıq. Gəlin görək yanaşı sözünü. Hansı felinə birləşmə ola? Kim gələr? Gə görüm az Yanaşı oturma, oturma. Yaşık. Sonra cəsarətlə, ne? o biri, demək cəsarətlə mənim vuruşma. sen danışmak yoksa ya nasıl oyun gelir? Evet. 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 Gelsen demek. Gelsen demek. Apar apar. Sonra hemşe. şey Geliyorsan. <laughs> gram geliyorum ənə görə Əgər mən zəif olan cümlə yazırsam və qərar vermək üçün çox tərsəvə, bura da çox zərərli cəmiyyət yəni